Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu ölkələr arasında şiddətli döyüşlər başladı. Sputnik Qırğızistan onu da yazıb ki, Fövqəladə Hallar Nazirliyi ölkənin sərhədyanı Leylik və Batkin rayonlarının sakinlərinin təxliyəsinə başlayıb. Bildirilir ki, səhər saatlarında baş tutan atışma zamanı tanklar və pilotsuz təyyarələrdən də istifadə edilib. Məlumata görə, Qırğızistan tərəfdən 18 nəfər yaralanıb. Bu arada Qırğızistan Xarici İşlər Nazirliyi Tacikistan tərəfinə etiraz notası təqdim edib. Bişkek qeyd edib ki, Tacikistan əvvəllər əldə edilmiş razılaşmaları pozaraq silahlı qüvvələrdən ağır texnikadan istifadə etməklə qoşunlarını Qırğızistan Respublikasının sərhədinə çəkərək Qırğızistan-Tacikistan dövlət sərhədinin bütün perimetri boyunca sərhəd və mülki obyektlərə hücum edib.